Bildiyiniz kimi Bugün o, media mərkəzində keçirilən mətbuat konfransında hüquq müdafiəçisi Ələkbər Məmmədov orduda problemlər, xəstə əsgərlərə qarşı laqeyd münasibət, fiziki cəhətdən sağlam olmayan gənclərin hərbi xidmətə çağrılmasından danışıb. O, Astaradan hərbi xidmətə çağrılan əsgər Yaşad Novruzovun bir ilə yaxın Gəncədə xidmət keçdiyini deyib. İki aydır ki, əsgər Bakıda Mərkəzi Hərbi Hospitalın pulmonologiya şöbəsində müalicə alır. Ona ciyərlərinə su yığılması diaqnozu qoyulub. Hər gün həkimlər əsgərin ciyərlərindən 250 qram su çəkir. Hospitalın soyuq otağı onun sağalmasına imkan vermir. Əsgər tam yaxşı olmayıb, amma onu geriyə, hərbi hissəyə göndərmək istəyirlər. Məmmədov qeyd edib. Əskərin atası Əli Novruzov bildirib ki, ordudan əvvəl oğlu ciyərlərindən şikayət etməyib. Ata oğlunun səhhətindən çox narahatdır və onu öz vəsaiti hesabına mülki xəstəxanalarda müalicə etdirməyə hazırdır. Hüquq müdafiəçisi əskərlə bağlı baş verənləri həkimlərin səhlənkarlığının korrupsiyanın nəticəsi sayır. Ələkbər Məmmədov Astaradan olan başqa əskər Amil Əliyevdən danışıb. Amil Əliyevin anadan gəlmə bir böyrəyi yoxdur. Əskəri xidmətdə olduğu 1 il 3 ay müddətində bu fakt aşkar olunmayıb. Çağırış üzrə tibbi komissiyada bunu qeyd almayıb. Hazırda onun tək böyrəyində problem yaranıb. Bu fakt aşkar olunduqdan sonra əskər ordudan təxris edilib, lakin indiyədək Salyanda xidmət etdiyi hərbi hissədə saxlanılır. Biz Müdafiə Naziri Səfər Əbiyevə müraciət edərək bu faktlara münasibət bildirməyə çağırırıq. Ümid varıq ki, günahkarlar öz cəzalarını alacaqlar deyə hüquq müdafiəçisi vurğulayıb.